Hoş geldin kardeş. Sağ olun. Neçə yaşın var Amin? 20. Bunun hanımın yaşını bilirsiniz? Xeyr. Benim yaşımı neye göre bilmedik, anlamadım. Canlı efirde ilk defa sen. Bəli. Heyecan hiç yoktu. Azmaz var. Ha? Azmaz var. Azmaz var. Bu dəqiqə onu çıxardar azmazı. İşli belirsən bir yerde? Bəli, bəli, işləyirəm. Evdə neçə uşaqsız? İki uşaq. Bir kardeş, bir baca? Bəli. Evə ailəyə siz baxırsınız? Bəli. Eşitmə görə atanız dünyasını dəyişib? Bəli. Nədən? Xərsən xəstəsi. Oo, Allah ki. Allah bütün xəstələrə şəfa versin. Xəstə olanlara Allah kömək olsun. Olanlara da rəhmət eləsin. Neçə il bundan öncə? Əsgərlikdən təzə gələndə rəhmətə yetdi. Neçə ay sonra? Avqustun 6-sı. Bir ay falan belə oldu. Bir ay da yox. 11 gün. Əsgərlikdən gəldin 11 gündən sonra atanız dünyasını dəyişib? Bəli. Özürəm. Bugün nəyə çəpkə buradasan? Qismət. Sən bilirdin ki, bir gecənin içində sən məşhur olacaqsan? Xeyr, valla. Mən oraya oturanda ifə eləyəndə məşhur eləyəndə mən olacağım. Allah razı olsun. Bütün Azərbaycanla bir eləyəcəm. Bu qardaş haqqında bir xatırlatma eləyək uşaqlar. Çox gözəl ifa edir Rayalda. Super. Park Bulvarda bizim dostumuz Günay xanım var. O mənə, Günay Novruz quzu mənə attı, ha-ha. Bax, bu qardaşdır, mühafizədə çalışır orada. Biraz səs verək studiyaya. Yığaq səsi. Heyecan var? Yoxdur, keçdi. Qoy o mikrofonu. Hansı, qardaş, siz gəlin, yani keçin. Həmin ifanı canlı-canlı səndən eşidək. Tək özün heç kim lazım olmayacaq. Ha? Gözlə imkan versən də. Keç, mikrofonu qoy. Mikrofonu keç ora. Biz bu cürə istiyadlı gəncləri tapırıq, efirə dəvət edirik və yenə də bu ənənəmizə sadiq qalaraq buradan bəyan edirik. Belə insanlar varsa mənim Instagram səhifəmə, ora yazın xahişim, Zaur Kamal. Orada bir göndəriş edə bilərsiniz, oradan da təbii ki, axtarış edib biz də təbii ki, efirə gətirəcəyik. Buyur, qardaş. Kimin əsərdir? Evrik Linkov Vals. Vals. Bəli. Başqa Chopin'dən satan bilirsiniz nəsə? Chopin yox, özüm bazardığım, yəni öyrəndiyim şeylər var. Özüm biraz əlavə. Klassik əsərləri eşitdiyimiz. Sən musiqi məktəbi qurtarmısan?
Haran kurtarmışsın? Üç sayılı. Kimden idi? Bu belalım da. Belalım. Ben. Sen muhafizede işliyorsun. Park bulvarda muhafizede ne şeydi? Bir aydı. Bir aydı. Müzik hevesin var. Böyle. Teşekkürler kardeş. Sabah hamı seninle danışacak. Hamı gelip Park Bulvar'da seninle şeker çektirecek. O amiriydi ki efire çıktı, öz istedadını bize gösterdi.